Yaponiyada texnoloji yenilik, bu ölkədə bütün dərslərin meta kainatda keçirildiyi məktəb açılıb. Liseylər üçün distant təhsil sisteminin yaradılmasını təmin edən şirkətdən verilən məlumata görə, şagirdlər meta kainatda istifadə etmək üçün pulsuz virtual reallıq aparatı ilə təmin ediləcəklər. VR məktəbdə dərslərdə iştirak etmək üçün şagirdlərə müstəqil olaraq öz avatarlarını seçmə imkanı verilib. Məktəbi bitirdikdən sonra onlar orta təhsil haqqında attestat ala biləcəklər. VR məktəbi onlayn dərslər, mədəni tədbirlər, kiber idman turnirləri, həmçinin dostlarla görüşmək və digər məktəb tədbirləri təşkil etmək imkanını təqdim edəcək.